Tavriya istiqamətində Ukrayna müdafiə qüvvələri bəzi uğurlar qazanıb. Bu sözləri Tavriya qoşunlarının əməliyyat strateji qrupunun komandanı Brigada generalı Aleksandr Tarnavski deyib. Tavriya istiqamətində döyüşlər davam edir. Bəzi yerlərdə müdafiə qüvvələrimiz irəliləyir. Düşmən isə geri çəkilir. Son sutka ərzində düşmən mövqelərimizə 20 dəfə hücum edib. Düşmənin 41 hərbi texnikası, eyni zamanda 4 sursat anbarı məhv edilib deyə o bildirib.